Cənab Prezident İlham Əliyevin ölkəmizdə təhsil sahəsində olan diqqət və qayğısı, bu qayğı sayəsində həyata keçirilən məqsədyönlü tədbirlər, 1-ci vitse-prezident Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyevanın təşəbbüsü ilə fond tərəfindən reallaşan yeniləşən Azərbaycanın yeni məktəb layihəsi Qazax rayonunda da öz real əksini tapır. Azərbaycan Respublikası regionlarının 2019-2023-cü illərdə sosial-iqtisadi inkişafı dövlət proqramının həyata keçirilməsi üzrə hazırlanmış tədbirlər planına Qazax rayonu üzrə 11 məktəb binasının əsaslı təmirinin və ya tikintisinin salınması bölgələrimizdə təhsil sahəsində olan dövlət qayğısının bariz nümunəsidir. Yanvar ayından tikintisinə başlanılan yeni məktəbdə şagirdlərin yüksək səviyyədə təhsil almaları üçün hər cür şərait yaradılacaq. Zirzəmisi olmaq şərti ilə inşa olunan yeni məktəb binası 3 mərtəbədən ibarət olacaq. Bundan əlavə, məktəbdə həcmi 100 kubmetr olan içməli su anbarı, həcmi 122 kubmetr olan yanğında mühafizə üçün su anbarı, su nasosu stansiyası, çirkəb su anbarı, qazanxana da inşa ediləcək. Birinci mərtəbədə hazırlıq qrupu üçün 1 ədəd, ibtidai siniflər üçün isə 4 sinif otağı nəzərdə tutulub. Sinif otaqlarının sayı 2-ci mərtəbədə 7, 3-cü mərtəbədə isə 8 olacaq. Həmçinin idman zalı, akt zalı, bufet də fəaliyyət göstərəcək. Zirzəminin və 1-ci mərtəbənin tikintisi başa çatıb. Hazırda 2-ci mərtəbənin hörgüsü və suvaq işləri davam etdirilir. Qaymağır kənd sakini, Qaymağır kənd tam orta məktəbinin fizik tərbiyə müəllimi Süleyman Əbnəb Məmmədov. Bugün ölkəmizdə təhsilə olan qayğı bütün əhali, o cümlədən biz daha yaxından hiss edirik. Azərbaycanın əksəriyyət bölgələrində yeni təhsil müəssisələri inşa olunur. Bizim kənd Bakı şəhərinə 480 km uzaqda yerləşir, Ermənistanla həmsərhəddir və bu məktəb yaxın günlərdə, yaxın aylarda istifadəyə biləcək 180 yerlik məktəbdir. Müasir tərəflərə cavab verir. Bu bizi, bütün valideynləri sevindirir. Eyni zamanda bizim də qarşımızda bir müəllim kimi böyük vəzifələr durur. Belə gözəl məktəbdə, müasir tələblərə cavab verən məktəbdə daha yüksək səviyyədə tədrisi təşkil etmək bizim bu öhdəmizə düşür. Qaymaqlı kənd sakini Nağdəliyev Bəxtiyar Əhmədoğludur. Əvvəlcə valideyn kimi onu demək istəyirəm ki, bu planda görünən yeni məktəb binasının inşası dövlətimiz tərəfindən Qazax rayonunda Qaymaqlı kəndə elə bir günən ki, böyük bir tövfədir. Valideyn kimi bizi həmişə bu sevindirir. Ona görə də təhsil nazirinin diqqətindən yayınmadığına görə və dövlətimizə biz minnətdarıq ki, həmişə Qazax rayonunun ərazisində inşa olan marif ocaqlarının belə bərpasına və yaxud da yeni tikirlərinə həmişə diqqət yetirdiklərinə görə valideyn kimi biz minnətdarıq.